İnstagram fenomeni Mehin ona qadın ya da kişi olmağı ilə bağlı verilən suallara cavab verib. Mən Şəmkirliyəm, Mehin İbrahimova Şəmkirliyəm, dayıcım, anamla yaşayıram, yəni bu kədərləyəm. Atam var mı? Atam var ama öyle var yani. Ay benim canlarım, buradan əgər Mehin'in sinif yoldaşları və Mehni uşaqlıqdan tanıyanlar Mehni haqqında da öz fikirlərini söyləsinlər. Mehni, oturan söhbəti nə söhbətdir? Oturan söhbəti bir oğlanı mən şəkildən yana montaj eləmişlər ki, aha, bu qadın bir kişidir və bunu kişi olan vaxtı tural budur. Bu oğlanı mənim oxşarlığı ola bilirdi, insan insana oxşuyor. Bəli. Təbii ki, oğlan da bir də çəkdi paylaşır ki, bu mən deyiləm. Yenə də bu, insanların ağzı tarafı deyir ki, bizəsən. Yenə də başlarlar ki, ay, turaldır, mehin turaldır, başlar paylaşı qoyur. Kosmetikasını istəyir, görmürsünüz, yenə düzüklüdür. Görəməzsiniz, yaxşı hörmət edəsiniz. Görək hələ. İnşallah yağmasın. Sən də bənim bulağın dilinə tural-tural düşdün, ha? Dəyəcələrində haqqıdan da turaldır. Məzələmə məndən, ha? Tural görək, nəsə, yaxşı. Görək, tural. Mənim fanlarım, mən...